Mingəçevirdə qəza baş verib, bir nəfər dünyasını dəyişib. Hadisə energetiklər qəsəbəsində qeydə alınıb. Yük maşını mini avtomobili ilə toqquşub, daha sonra isə yol kənarında hərəkətsiz dayanan velosipedə dəyib. Nəticədə avtomobildə olan 31 yaşlı Rövşən Səfərov və velosipedçi 30 yaşlı Elman Abdullayev müxtəlif dərəcəli xəsarətlər alaraq xəstəxanaya yerləşdirilib. Həkimlərin səylərinə baxmayaraq Elman Abdullayevin həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır.